Salam. Autizm ətraf aləmin dərk etməsinin və digər insanlarla ünsiyyət qurmasının pozulmasıdır. Autizm inkişaf etmə səbəbləri tibbdə hələ ki dəqiq müəyyən olunmasa da, ən real səbəb kimi hamiləlik zamanı anada virus infeksiyasının olmasını hesab edirlər. Azərbaycanda autizm diaqnozlu insanların sayı 6000-ə yaxın olduğu deyilir. Bu sindromun vaxtında aşkar olunması və müalicənin daha erkən və mütəmadi həyata keçirilməsi uşaqların sosial və nitq bacarıqlarının, intellekt səviyyəsinin nəzər çarpacaq dərəcədə inkişafına kömək edir. Bəs uşağın autizm olduğunu necə bilmək olar? Autizmli uşaqlar ətrafa qarşı maraqsızdırlar. Adı səsləndiyi zaman reaksiya vermirlər. Ya hədsiz hərəkətli, ya da hədsiz hərəkətsiz olurlar. Təmasa icazə vermirlər və xoşlamırlar. Söylənənləri tutuquşu kimi təkrarlayırlar. Çox inadkardırlar. Bəziləri hətta soyuğa, istiyə qarşı ümumiyyətlə reaksiya vermir. Səbəbsiz, səbirsiz olurlar. Azərbaycanda bu sahədə mütəxəssis qıtlığı var. Bəzən uşaqlara diaqnozlar düzgün qoyulmur, səhv müalicə aparılır. Nəticədə uşaq irəliləmək əvəzinə geriləyir. Bu diaqnozun effektiv müalicəsi Türkiyədə mümkündür. Autizmli bir uşağın həftədə 4 saat reabilitasiya təhsili alması üçün 300 manat tələb olunur. Əslində isə bu uşaqlar həftədə minimum 20 saat reabilitasiya təhsili almalıdırlar ki, bu da təxminən 2000 manata qədər xərc tələb edir. 2015-ci ildən isə autizmə görə Azərbaycanda təkcə 67 manat müavinət verilir. Hələlik.